Başrola məşhur Hollywood ulduzu Tom Cruise'un çekildiği Top Gun filminin ikinci hissəsinin təqdimatı olub. Mərasimdə ekran işinin ərsəyə gəlmə prosesi barədə məlumat verilib. Bildirilib ki, ilk dəfə 24 yaşında Top Gun filminə çəkilən aktyor 36 ildən sonra 60 yaşında yenidən həmin ekran əsərinin davamına dəvət alıb. Artıq filmin Azərbaycan kinoteatrlarında nümayişinə başlanılıb. Hər adamın işi deyil 60 yaşında bu kimi bir filmdə çəkilmək. Tom Cruise'un bildiyinizə görə bu illəri 60 yaşı tamam olur. O da ki, indi özünüz düşünün, onu hər gənc, hər cavan o elədiyi trükları bildiyinizə görə bilmək məlumat var ya yox. Tom Cruise öz trüklarını yalnız və yalnız şəxsən özü ifa edir.